Dində hədəf Allah Taalanın dininə bağlı olmaq, yəni Allahın dininə möhkəm yapışmaq və Allahın əmrlərini yerinə yetirib qadağanlarından çəkinməkdir. Və alimlər deyirlər ki, hər kəs, qardaşlar, hər bir insan Allah Taalanın vədinin təsdiqinin miqdarında fikirləyin. Hər kəs Allahın vədini təsdiq edir hamımız. Qiyamət günü var, cənnət var, cəhənnəm var. Vədi haqdır Allahın. Bunu iman gətirmiş, təsdiq edirik. Və alimlər deyir ki, hər kəs Allahın vədinin təsdiqinin miqdarında haramlardan çəkinir və halallar edir. Bunun miqdarı, bunun ölçüsündə. Yəni, nə qədər çox inanırsansa Allaha, yəni Allahın vədi haqdır, bir o qədər səni tərpədir. Əməl eləmək. Bir o qədər əmrləri yerinə yetirib, bir o qədər də haramlardan çəkilirsən. Bax, misal üçün, o insanlar ki, haram içində üzür, misal üçün, rüşvət alırlar, daim. Haramla qidalanırlar, haram yeməklə yiyirlər, haram içirlər. Yəni, onların əksəriyyətinə baxsaz, yəni Allahın vədinə inamı zəifdir. Yəni, bilmir ki, hesab olacaq, bilmir ki, qiyamət günü olacaq və hesab Allah Taala haqq hesab edəcək. Yəni, bu vədə imanı zəifdir deyə artıq buna üzə verməyib. Yəni, haramlardan çəkinə bilmir. Ona görə alimlər buradan çıxardıblar. Hər kəs yəni, vədin təsdiqinin miqdarında hərəkət edir. Yəni, kim Allahı çox vədinə inanırsa, yəni, yəqin olaraq bilirsən ki, diyanacaqsan onun hüzurunda və Allah Taala tək bə tək soruşacaq səndə, sən onun miqdarında, sənin qəlbində olan o iman, o təsdiqin miqdarında sənə vurur üzə ki, səni tərpədir ki, haramları eləməyəsən. Yəni, bu dünyada kim baxsan ki, kim çox haramlardan çəkinir və kim çox halalları edir, yəni Allah Taala əmrlərini edir və nəhərini çəkinir, bil ki, onun qəlbində olan təsdiqi, yəni sadiqliyi, Allahın vədini təsdiqliyi yüksəkdir. Kimdə ki azdır, deməli, onda azdır. İxlasla.com saytı tərəfindən təqdim olundu.